Deyir, səhnə arxası görüşlər. Daha ətraflı xeyli xəbər bələdçimiz əfsanə danışacaq. Ümummilli lider Heydər Əliyevin Azərbaycana rəhbərlik etdiyi illərdə heç bir sahə onun diqqətindən, qayğısından kənarda qalmayıb. Dahi şəxsiyyət mədəniyyət sahəsində də xüsusi həssaslıqla yanaşırdı. Heydər Əliyev fenomeni haqqında danışmaq, söz söyləmək şərəfdir, qürur vericidir, həm də məsuliyyətlidir. Xalq artisti, professor, görkəmli Tarzən Zamir Əliyevin böyük zəhmət hesabına ərsəyə gətirdiyi Heydər Əliyev Səhnə Arxası Görüşlər adlı kitabı da Ulu Öndərin incəsənət xadimlərinə göstərdiyi qayğılardan bəhs eləyir. Adından da göründüyü kimi kitabda ümummilli liderin sənətkarlarla səhnə arxası görüşləri əks olunub. Bu görüşlər sözsüz ki, hər bir incəsənət təmsilçisi üçün unudulmaz xatirəyə çevrilirdi. Kitabın müəllifi, eyni zamanda Lider televiziyasında yayımlanan İncilər verilişinin aparıcısı Zamiq Əliyev bu görüşləri, bu xatirələri əbədiləşdirmək üçün əlindən gələni əsirgəmədi. Bizə ən böyük ləzzət verən o olub ki, tədbirdən sonra səhnə arxasına keçərdik və Ulu Öndərin tövsiyələrini, təbriklərini işlərdik. Və mənim də çox yaxşı xatirimdir ki, uzun illər o tədbirlərdə mən dövlət tədbirlərində iştirak eləmişəm. Və fikirləşdim ki, biz bir sözü deyə bilirik, ancaq onu tarixə çevirmək üçün onu kitab yazmaq lazımdır. Mən özümə borc bildim ki, bu xatirələri sənət adamlarından toplamaq və bizim qəzet səhifələrində olan materiallardan istifadə eləmək və hər bir sənətkara bu vaxtda söhbət açan da səhnə arxası görüşlər hamısına ləzzət verdi ki, nə yaxşı bir gözəl bir mövzu işləmişsən. İncəsənət xadimlərinin dahi şəxsiyyətlə bağlı xatirələrinin yer aldığı kitabın təqdimatı Axundov adına Milli Kitabxanada baş tutdu. Tədbiri giriş sözü ilə açan kitabxananın direktoru Kərim Tahirov kitabın zərurətindən söz açdı. Daha sonra çıxış eləyən akademik Fuad Qasımzadə, xalq şairi Nəriman Həsənzadə, xalq artistləri Xuraman Qasımova, Amalya Pənahova, Arif Babayı və digərləri kitab haqqında öz fikirlərini söylədilər. Çox gözəl qeyd olunub və gözəl bir addır. Çünki Allah rəhmət eləsin, Heydər Əliyev hər dəfə konsertlərdən sonra o səhnənin arxasına gələrdi və xoş sözlərini o sənət adamlarına deyərdi. Çox dəqiqliklə, həssaslıqla yanaşırdı sənət adamlarına. Özü də belə idi, yəni o sənət adamlarının sambalını görürdü. Onun özünün o sambalına görə də ona qiymət verirdi, onun haqqında danışırdı. Çox maraqlı bir adam, çox dəqiq bir adamdır. Bu kitab isə çox maraqlı bir kitabdır. Mənim çox xoşuma gəldi və bu kitab mənə elə gələr ki, bu hər bir adam üçün belə bir böyük bir hədiyyədir, böyük bir üstün kitabdır. Kitabın nəşrini ümummilli liderin 85 illik yubileyinə hazır etsə də, müəllif təqdimatı bir qədər soruya saxlayıb. Bu işi görməkdə mənə başda Mədəniyyət Turizm Nazirliyi danışıram, özümdə qəhərlənirəm və Müfəz Qarayev cənabları başda olmaqla bütün nazirliyi işləri və bütövlükdə mənə dəstək olan bu kitabda yardımcı olan insanlara mən öz dərin təşəkkürümü bildirirəm və onlar olmasaydı əlbəttə mən bu işi ortalığa çıxarda bilməzdim və mən çox şadam ki, bir sənət adamı kimi ki, belə bir kitabı hasilə çıxardaraq Ulu Öndərin ruhu qarşısında zərrə qədər bir görülən bir işi görmüş hesab edirəm və əlbəttə ki, bu günlərdə mən bizim rəhbərlikdən, yəni hörmətli prezidentimizdən, Mehriban xanımdan, sənət adamları olan diqqəti qayğına görərək yenə də bu işi davam etdirəcəyəm. Onda nəzərinizə çatdıraq ki, əməkdar elm xadimi, akademik Fuad Qasımzadə, əməkdar incəsənət xadimi, professor Timurçin Əfəndiyev, xalq artisti, professor Siyavuş Kəriminin rəy verdikləri kitabın redaktoru Marif Sultandır. Beləliklə, daha bir möhtəşəm kitab oxucuların ixtiyarına verildi.